zəifliyindən əziyyət çəkən insanların nəzərinə. Sağlamlıq eşitmə mərkəzində həm uşaqlarda, həm də böyüklərdə bütün növ eşitmə zəifliyinin diaqnostikası aparılır və ehtiyac olarsa fərdi olaraq eşitmə cihazları seçilir. Artıq nəzərə çarpan və müəyyən komplekslər yaradan iri ölçülü eşitmə cihazlarından qurtulun. Sağlamlıq eşitmə mərkəzində çox kiçik ölçülü qulaq daxili cihazlara sahib olun. Cihazlar dünya markası olan Bolton şirkətinin cihazlarıdır. Eşitmək hər kəsin haqqıdır. Hansı əlamətləri hiss etdikdə psixiatra müraciət edək? Yaddaşsızlıq artıq özlərini də unutmağa başladılar və bu, xəstənin problemlərindən çox xəstə yaxınının probleminə çevrilir. Potensial xəstələr kimlərdir? Ağırlaşmadan biz onlara daha yaxşı kömək eləyə bilərik. Nəinki ağırlaşdıqdan sonra. Demensiya olanda zanlı hal üstünə sələr olur. Şizofreniyada isə daha soluq, daha rəngsiz hal üstünə sələr olur. Aşağı sosial statuslu ailələrin nəzərinə güvən rubrikası olaraq yeni bir layihəyə start verdik. ECB Güvən Klinikasında peşəkar həkimlər tərəfindən bir sıra əməliyyatlar təmənnatsız icra olunacaq. Əgər siz də bu əməliyyatlarda yararlanmaq istəyirsinizsə, ECB Güvən Klinikasının Facebook səhifəsinə daxil olub, orada sorğu blankını doldurmağınız və növbəyə yazılmağınız xahiş olunur. Ətraflı məlumat üçün aşağıdakı nömrələrə zəng edə bilərsiniz. Bizə güvənin, sağlamlığınız güvəndə olsun. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ECB Güvən Klinikasının dəstəyi ilə bugünkü qonağımız ECB Güvən Klinikasının uzman psixiatrı Fuad Bəşirovdur. Gəlin, öncə həkimimizi tanıyaq. Demensiya və ya ağıl zəifliyi. Ümumdünya Səhiyyə Təşkilatının verdiyi məlumata görə 2015-ci ildə bu rəqəm 45 milyon idi. Yəni, yer kürəsində olan 45 milyon insan bu xəstəlikdən əziyyət çəkirdi. 2016-cı ildə bu rəqəm 46,5 milyona çatıb və mütəxəssislərin verdiyi rəyə görə 2030-cu ildə yer kürəsində 130 milyon insan bu xəstəlikdən əziyyət çəkəcək. Əslində, heç birimiz bu xəstəlikdən sığortalanmamışıq və özümüzdə və yaxınlarımızda hansı əlamətləri hiss etdikdə psixiatra müraciət edək və ümumiyyətlə, demensiyanın profilaktikası varmı? Bütün bu sualları bugün ECB Güvən Klinikasının uzman psixiatrı Fuad Bəşirov cavablandıracaq. Salam Fuad doktor, xoş gəlmişsiniz. Salam, xoş gəlmişsiniz sizdə. Çox sağ olun, təşəkkür edirəm. Fuad doktor, verilişimizə girişdə qeyd etdiyim ki, bugün demensiyadan danışacağıq və ümumiyyətlə, mən müəyyən statistik rəqəmlər çatdırdım tamaşaçılarımıza və ümumiyyətlə, istəyərdim siz bir aydınlıq gətirəsiniz. Demensiyanın dünyadakı vəziyyəti. Demensiyalar haqqında danışmamışdan əvvəl istəyirəm ki, demensiyalar qrupundan görülən, ən çox görülən Alzheimerin biraz tarixi haqqında məlumat verim. Alzheimer xəstəliyi Alman psixiatri Alois Alzheimer tərəfindən 1907-ci ildə bir xəstəni tərif etdikdən sonra elmə məlum olub və xəstəliyin adı da onunla bağlıdır.
Bu xəstəlik haqqında daha geniş məlumatlar xüsusilə son 20-30 il içərisində həm elmi araşdırmalar, həm də xalq tərəfindən tanınması son 20-30 ilə təsadüf edir. İlk əvvəllər olmamasının səbəbləri arasında bəlkə 1-ci və 2-ci dünya müharibələri biraz bu xəstəlikləri elmi kənarda saxlamağın səbəblərindən biri ola bilər. Xəstəliyin məşhurlaşması isə Amerika Birləşmiş Dövlətlərinin prezidenti var, 40-cı prezidenti Donald Reaganın. Həm də o vaxta qədər seçilmiş ən yaşlı prezident idi. Son 2 ilini bu xəstəliklə keçirmişdi və bu məlum olduqdan sonra xəstəliyi məşhurlaşdı. Hətta belə bir şey də deyirlər, İran-İraq müharibəsinin uzanmağına səbəb də prezidentin qabağına qoyulan həll proseslərində, həll yollarında, metodlarında qərar verməkdə çətinlik çəkirdi. Ona görə müharibələr uzanırdı və bu xəstəlik onda aşkarlandıqdan sonra daha populyar oldu, daha xalq arasında tanınmağa başladı 1980-ci illərdən başlayaraq. Yəni, əvvəllər də insanlar bu xəstəlikdən əziyyət çəkirdi, sadəcə diaqnoz qoyulmurdu. Belə deyim, bu xəstəlik yaşla bir yerdə ortaya çıxan bir xəstəlikdir. Son dövrlərdə insanların əlilliyə səbəb olan, ölümə səbəb olan xəstəliklər haqqında ətraflı məlumat alması və tibbin bu sahələrin daha çox inkişaf eləməsi insanların ömrünün uzanması ilə nəticələndi. Və belə bir vəziyyətdə də demensiya, Alzheimer ortaya çıxdı. Belə bir məlumat var, əgər insanlar 130 il yaşasalar, 130-cu ildə mütləq bu xəstəliyə tutulacaqlar. Fuad doktor, çox yaxşı qeyd elədiniz bunu. Bunu nəyə görə deyirəm? Əslində, bütün ailələr balaca bir dövlət hesab eləyə bilər əslində. Və Reagan tutaq ki, hansısa bir dövlətin başçısı olaraq müharibəni tutaq ki, sona çatdırmağa qərar verə bilməkcə, əslində, müəyyən ailələrdə, hətta bizim Azərbaycandakı ailələrdə də bu xəstəlikdən yəqin ki, əziyyət çəkən yaşlı insanlarımız var. Amma elə o müharibədəki kimi, baxmayaraq, ailə üzvləri bunu xəstəlik yox, insanın davranış pozğunluğu kimi qəbul etdikləri üçün çox zaman psixiatrlara müraciət olunmur və ailədəki komfort pozulur, yəni normal insanların yaşayış tərzi pozulur və bu əslində ailə daxili münaqişələrə gətirib çıxarır. Çox yaxşı misal çəkdiniz bunu. İndi mən istəyərdim ki, siz bu ağıl zəifliyinin, yəni belə deyək də, anladığım qədərli bu insanın həyat boyunca yaranan bir xəstəlikdir, həyatı boyunca yaranan bir xəstəlikdir, yəni sonradan yaranmış bir xəstəlikdir. Yəni hansı əlamətlər meydana gəlir ki, bu yəni normal davranış hesab olunmur və bu zaman mütəxəssisə müraciət olunmalıdır. Nə əlamətlər olur bu xəstəliyin? O zaman bayaq sizin verdiyiniz statistikadan yola çıxaraq mən də bir əlavə eləmək istəyirəm. Bu yaşla bir yerdə bunun görünmə sıxlığı artmaqla bərabər 65 yaş üzəri xəstələrdə görülməsi daha çoxdur. Belə ki, hər 15 nəfərdən birində Alzheimer xəstəliyi var. Hətta 80-85 yaş üzəri insanlar arasında isə hər 2 nəfərdən birində bu xəstəlik var. Əgər biz 80-85 yaşlarında görüşmüş olsaq, ikimizdən birimizin Alzheimer olma ehtimalı daha çox, daha yüksəkdir. Belə deyim. Xəstəlik necə başlayır? Unutqanlıqla başlayır, yaddaşsızlıqla başlayır, xüsusilə yaxın zaman yaddaşının pozulması ilə başlayır və eyni zamanda xasiyyətdəki dəyişikliklərlə başlayır, xarakterdəki dəyişikliklərlə başlayır. Məsələn, müəyyən bir peşəyə davam edən, mülayim olan ya da bir vəzifədə olan birisində müəyyən müddət sonra xasiyyətində dəyişmələr, əvvəlki kimi özünü aparmamağı, davranışlarındakı dəyişmələr bu xəstəliyin əsas əlamətlərindən sayılır. Məsələn, mülayim bir adamdan sərtliyin olması və yaxud da ki, impulsiv davranışlar və yaxud da uyğunsuz davranışlar. Yəni, aqressiya da artır bu insanın. Bəli, aqressiya da artır. Və eyni şeyləri təkrar eləməyə başlayırlar. Məsələn, soruşduqları sualları təkrar heç cavab almamış kimi sualları soruşmağa yəni, davam edirlər. Yəni, bu müddəti deyingənlik mi yaranır bu insanlarda? Eyni hadisəni təkrar-təkrar danışmaq, eyni sualı təkrar-təkrar soruşmaq və yaxud da ki, tez-tez ilk başlarda mənim cüzdanım hardadır, mənim telefonum hardadır və yaxud da paltarım hardadır kimi suallarla, təkrar edilsən suallarla bunu üzə verir. Doktor, bir də bax, biz dedik ki, tutaq ki, insanda müəyyən davranış pozğunluqları yaranır. Bəs
hansı səbəblər gətirib çıxarır? Yəni, potensial xəstələr kimlərdir? Yəni, hansı insanlarda bu xəstəyə daha çox rast gəlinə bilər? Səbəbləri varmı bunun, yoxsa? Bəli, bir çox səbəbi var. Səbəblərindən birincisi yaşlılıqdır, yaşın uzun olmağıdır. Təbii ki, bu, hər kəsin istədiyi bir şeydir, amma xəstəlik istəmədiyimiz bir şeydir. Bu, genetik faktorlar burada əsas rol oynayır. Əgər patogenizinə gəlsək, xəstəlik necə yaranır? Buna gəlsək, bu, indiki təsdiq olunmuş nəzəriyyələrdə beyin hüceyrələrin daxilinə və hüceyrə arasına proteinlər toplanır. Amiloid plaklar deyirlər bunlara və bunlar hüceyrələrin ölümü ilə və hüceyrələr arasındakı əlaqənin kəsilməsi ilə nəticələnir və beləliklə də simptomlar üzə çıxır. Yəni, üzü dəyişikliklər yaranır. Bu, funksional xəstəlik deyil. Həm üzü dəyişikliklər, həm də funksional dəyişiklik. Hər ikisi. Bəli, hər ikisi. İlk başda təbii ki, funksional dəyişiklikləri daha net görürük. Belə deyim, bu əlamətlər, yaddaşsızlıq əlaməti 60-65 yaşlarında çıxırsa, bu o deməkdir ki, proses təxminən 40-50 yaşlarında başlayıb deməkdir. Yəni o dəqiqə əlamətlər bürüzə vermir? Bəli, əlamətlər o dəqiqə bürüzə vermir. Onu mütəxəssislər ayırd eləyə bilir, ancaq yaxınları bunu çox başa düşməyə bilər. Fuad doktor, bəs qadınlarda mı bu xəstəyə çox təsadüf olunur, yoxsa kişilərdə mi, yoxsa hər ikisində eynidir? Belə deyim, yenə Dünya Səhiyyə Təşkilatının verdiyi məlumata görə 51% qadınlarda, 49% kişilərdə baş verir. Yəni, bu nisbi bir, bəli, qadınların üstünlüyü var. Bir də Fuad doktor, mənim özümə də maraqlıdır. Belə bir məlumatla rastlaşmışdım ki, yəni, hansı insanlar ki, uzun müddət depresiyadan əziyyət çəkirlərsə, bunlarda demensiyanın və yaxud da Alzheimerin yaranma ehtimalı daha yüksəkdir. Həqiqətən də bunun elmi əsası varmı, yoxsa bu sadəcə bir sözdür? Tiroid funksiyonların pozulması, bəli, qalxana bənzər vəzin funksiyaların pozulması, xüsusilə B12 vitaminin əksikliyi buna səbəb olur. Ancaq bunlar Alzheimerdən fərqli olaraq düzələn xəstəlikdir və yaxud da düzələn demensiyalar qrupuna aiddir. Alzheimerdə isə yerinə qoyulur. Yəni, təyin edərsə patientə bu əlamətlər keçir. Bəli, bu əlamətlər tamamilə düzəlir. Amma Alzheimerdə belə deyil. Alzheimerdə belə deyil. Alzheimer bir başladıysa, bu progresiv gedən bir xəstəlikdir və getdikcə vəziyyət ağırlaşır. Fuad doktor, demensiya demişkən, yəni bu xəstəliklər qrupuna yalnız Alzheimer xəstəliyi daxildir, yoxsa başqa növləri də var bu xəstəliyin? Bir çox növü var. Əsası Alzheimerdir. Təxminən yarısı demensiyalar qrupundan olan xəstələr içərisində yarısı Alzheimer təşkil edir. Geri qalanlardan isə, məsələn, 40-lı yaşlarda ortaya çıxan frontotemporal demans var ki, bu xarakterin dəyişməsi ilə çıxır və dramatik şəkildə ortaya çıxır. Deyəlim, uyğunsuz hərəkətləri küçədə eləmək və yaxud da evdə danışılmayacaq şeyləri danışmaq və yaxud da söyüş söymək kimi və yaxud da yalan danışmaq kimi əlamətlərlə ortaya çıxır. Frontotemporal demans və yaxud da lower body cisimcikli demans bunların əsas formalarını. Burada daha çox halüsinasiyalarla ortaya çıxır, görsəl və yaxud da eşitsəl halüsinasiyalarla, canlı halüsinasiyalarla ortaya çıxır. Bunu çox vaxt şizofreniya xəstəliklə qarışdırırlar, amma əslində bu demensiyanın bir növüdür. Bəs bu, təbii ki, bu sizin işinizdə əslində, bu şizofreniya, bu demensiyadır mı? Bəs hansı fərqləndirici xüsusiyyətləri var ki, bu şizofreniya deyil, bu məhz demansdır? Bəs onu mütəxəssislər tərəfindən fərqləndirmək mütəxəssislər üçün bu çox da çətin olan bir proses deyil. Ancaq daha çox demensiya olanda canlı halüsinasiyalar olur. Şizofreniyada isə daha soluq, daha rəngsiz halüsinasiyalar olur. Canlı gələ görülür. Bəli, daha rəngli, daha canlı, daha sistematik halüsinasiyalar olur. Amma şizofreniyada isə daha rəngsiz, daha bir tip, monotip halüsinasiyalar olur. Fuad doktor, bununla haqda danışmışkən ağlıma belə bir sual yarandı beynimdə. Məsələn, müəyyən insanlar var ki, ta ki onlar yalan danışmağa çox meyillidirlər, məsələn, özlərindən quraşdırırlar, olmayan hadisələri danışırlar. Yəni, bu gələcəkdə bu insanlar anladığım qədər potensial Alzheimer xəstələridir, belə başa düşürəm, yoxsa xarakterdə ola bilər. Yalan danışmağın bir neçə belə deyim, səbəbi var. Və söyüşkən insanlar var, məsələn, daim gün ərzində 100 dəfə söyüşləyə bilər, məsələn, söyüşlər. Bəli, bunların söyüş söyməkdə, yalan danışmanda bir neçə səbəbi var. Bu səbəblər içərisində təbii ki, xarakter
ən çox gördüyümüz, ən çox yayılandır. Amma bunlar Alzheimer ilə nəticələnəcək, yoxsa başqa bir xəstə ilə nəticələnəcək, onun haqqında bir məlumat yoxdur. Öncədən deyə bilmərik. Bəli, deyə bilmərik. Amma təbii ki, impulsiv kütləsi yüksək olan insanlarda dediyiniz əlamətlər daha çox görülür. Və yaxud da ki, bəzi xəstəliklərin təbiətində belə bir hallar mövcuddur. Bu xəstəliyin nəticəsi də ola bilir. Fuad doktor, ümumiyyətlə belə bir məlumat var ki, hər hansı bir insan müəyyən bir işlə 5-7 ildən artıq məşğul olmaması tövsiyə olunur. Yəni, bilmirəm, bu bəlkə də insanda bir yorğunluq hala əmələ gətirir, bəlkə də sıradan bir hala çevrilir, hər gün müntəzəm olaraq eyni bir işlə məşğul olmaq. Ümumiyyətlə, uzun müddət hansı bir peşə ilə məşğul olmaq, bu da demensiyaya gətirib çıxara bilərmi? Bəli, əsasən bunu xəstəliyin profilaktikasına danışsaq, bunlara xüsusilə yer verməyimiz lazımdır. Belə ki, uzun müddət, məsələn, həkimliklə məşğul olmaq, sadəcə həkimliklə məşğul olmaq bu beyində monotipliklə nəticələnir və beyin, arada bir beyni təcrübləndirməyimiz lazımdır. Yəni, deyəlim, bir əl işi ilə məşğul olmaq və yaxud da bir musiqi alətində çalmaq öyrənmək və yaxud da sağ əli ilə yazanlar arada bir sol əli ilə yazmağa çalışmalıdır. Beyni təcrübləndirmək bu prosesləri ləngitməyən ən yaxşı üsullarından biridir deyil. Və yaxud da ki, məsələn, belə bir məlumatla da mən bu demensiyanı araşdırarkən belə bir məlumata rast gəldim ki, məsələn, bir neçə dil bilən insanlarda ta ki, bu demensiyanın yarama ehtimalı azdır. Yəqin ki, bu məsələn təcrübləndirmə ilə bağlıdır ki, yəni beyin müntəzəm olaraq işləsin. Sinir hüceyrələri yəni məhv olmasın, məşq eləyək də. Necə əzələlərimizi məşq elətdirir, elə də beynimizi məşq elətdirir. Bəli, xüsusilə də mütailə ilə məşğul olmaq və yaxud da ki, müəyyən yaşdan sonra dil öyrənmək bunlar çox-çox önəmlidir. Əgər bizə gələn demensiya xəstələri varsa, Alzheimer xəstələri varsa, biz bu Alzheimer xəstələrinə daha çox verdiyimiz, belə deyim, tövsiyə xarakterli şeylərdən birisi də odur ki, mütləq yaşlıları ilə görüşsünlər, onlarla vaxt keçirsinlər və yaxud da kitab oxumağa davam eləsinlər. Mütailə eləsin. Bəli, mütailə eləsin. Beyin əli işləsin. Beyin, bəli, işləməyə davam eləsin. Əslində, Fuad doktor, bugün biz çox maraqlı bir mövzuya toxunmuşuq. Nəyə görə? Təbii ki, sizin sayənizdə. Yəni, nəyə görə bunu deyirəm? Bizim ailələrimiz, ümumiyyətlə, bizdə necədir? Xaricdə 17-18 yaşından sonra övladlar ailədən artıq aralaşır və sərbəst həyat tərzinə başlayır. Amma bizdə uşağın 60 yaşında olanda, valideynin 80 yaşı varsa, yəni çalışırıq ki, o münasibətləri qırmayaq bir-birimizdən. Amma bayaq qeyd elədiyim kimi, verilişin önündə qeyd etdiyim kimi, bu son, yəni nəyə gətirib çıxarır? Əgər insanda bu Alzheimer və yaxud da demensiyanın hər hansı bir əlaməti yaranırsa, varsa, ailədə konfliktlərin yaranmasına gətirib çıxarır və münasibətlər korlanır. Baxmayaraq ki, bir yerdə yaşayırıq, amma belə deyək də, rahat, komfort yaşamırıq. Baxın, bunu nəyə görə deyirəm? Yəni, hansı əlamətləri biz bir daha istəyərdim vurğulayasınız? Düzdür, veriliş boyunca siz bu haqda danışdınız. Məsələn, yaşlı valideynlərimizdə və yaxud da əmimizdə, dayımızda, özümüz də yaşlana bilərik. Bizim də övladlarımız var və gələcəkdə biz də həmin o həyat yolunu keçə bilərik. Yəni, nə əlamətlər görəndə mütləq psixiatrə müraciət olunsun. Əslində, verdiyiniz sual çox yaxşı sualdır və psixiatrə də olan ən böyük problemlərdən birisidir bu. Niyə bunu deyirəm? Çünki psixiatrik xəstələrdə digər xəstələrdən fərqli olaraq, məsələn, baş ağrısı ya da təzyiq xəstələrində ölçülən bir şey var. Təzyiqi ölçürük, təzyiq yüksəkdir və yaxud da qan şəkərinə baxırıq. Qan şəkəri yüksəksə şəkər var. Amma psixiatrik xəstəliklər sanki xarakterlə bağlı olduğu bir anlayışı var insanlar arasında. Birində biraz otağına çəkiləndə, biraz keyifsiz olanda və yaxud da tam tərsində aqressiv olanda biz bunu xasiyyətlə çox əlaqələndiririk, çox xəstəliklə əlaqələndirmirik. Əslində bu işə çox, belə deyim, əngəl törədir bizim işimizə də. Çünki başlanğıcda xəstələr gəlsələr, o insanları müayinəyə gətirsələr, ağırlaşmadan biz onlara daha yaxşı kömək eləyə bilərik. Nəinki ağırlaşdıqdan sonra. Məsələn, evdə konflikt olur. Bir insana bağlıdır, amma o insanı həkimə gətirmək çox vaxt insanlarımızın ağlına gəlmir. Bu da bəlkə bizdən də biraz asılı, çünki çox bunun haqqında məlumat da vermirik ya da indiyə qədər məlumat verilməyib. Biz siz, yəni, bu son nəticədə nəyə gətirib çıxara bilər? Məsələn, tutaq ki,
valideynləri aparıb hansısa bir qocalar evinə qoyulmasına gətirib çıxara bilər. Çünki insan əgər hər gün belə deyək, yoruluruq, işdən gəlirik və evdə daim deyingən, problem çıxaran bir insanla qarşılaşırıqsa, təbii ki, müəyyən bir anda və sonra da biz bu insanları qınamağa başlayırıq ki, məsələn, bu insan niyə belədir, valideyn ona ötürü əziyyət çəkib. Əslində, mən də bunun tərəfdarı deyiləm, elə çıxmasın ki, tərəfdarıyam. Amma vaxtında psixiatrın yardımına müraciət olunsa, təbii ki, bu problemlər daha çox aradan qalxmış olar və daha xoşbəxt bir belə deyək də, həyat tərzi sürə bilərlər bu bəli, insanlar. Bəli, həyat keyfiyyətləri daha yüksək olar. Bəli, tamamilə. Bunu deyə bilərəm ki, bu xəstələrin ilk başdakı şikayətlərin ya da bəlirtilərin, simptomların dediyim, amma proses ilərlədikcə, vəziyyət ağırlaşdıqca artıq insanlar, xəstə insanlar bunun fərqində olmur. Yəni, yaddaşsızlıq artıq özlərini də unutmağa başladılar və bu, xəstənin problemlərindən çox xəstə yaxınının probleminə çevrilir. Məsələn, bura gələn demensiyalı ya da Alzheimerli xəstəsi xəstənin üzündə bəlkə bir həfif bir gülümsənmə də olur, amma yaxınlarında daha çox bitmiş, tükənmişlik, yorğunluq və bir mutsuzluq halı müşahidə edirəm. Bu da xəstəni daha çox, xəstədən daha çox xəstə yaxınların yorur bu proses, bəli. Və çox təəssüf ki, yenə bu xəstəlik haqqında çox az məlumat var və çox-çox ağırlaşmadıqca gətirmirlər və xəstəliyin ən, belə deyim, bugünkü halı ilə insanların yaşın, ömrün uzatmaq çox daha rahatdır. Ancaq Alzheimer-ə çarə tapa bilmədiklərinə görə yəni, daha hələ də Alzheimer-in müalicəsi tapılmadığına görə. Tapılmayıb müalicə. Bəli. Sadəcə, müalicəsi amma yox demək deyil, müalicəsi var. İlk başda müraciət ilərində müəyyən dərman qrupları var ki, prosesi ləngitmək mümkündür. Yəni, tam, belə deyək, gecikmiş mərhələdə yoxdur, değil mi? Bəli, gecikmiş mərhələdə edilən müalicə müəyyən problemlərə yönəlikdir. Məsələn, davranış problemləri, aqressiyası, yuxu problemləri və yaxud da iştah problemləri varsa, buna yönəlik müalicə olur. Amma ilk başda prosesi ləngitmək mümkündür. Və belə bir biz tamaşaçılarımıza buradan bir yaxşı mənada bir ismarıç göndərə bilərik ki, psixiatra gəlmədən qorxmasınlar. Çünki adətən yaşlı insanlara deyəndə ki, gəl sən aparım psixiatra, belə bir qorxu hiss olur ki, nədir, mən dəliyəm, yəni belə bir sözlə rastlaşır və onlar xətrinə dəyir. Demək ki, psixiatra müraciət eləmədən qorxmasınlar və Fuad doktor, əgər bu xəstəliyin gecikmiş mərhələdə müalicəsi yoxdursa, istəyərdim bir profilaktikasına toxunaq. Bəs nə edək ki, biz də sığortalanmamışıq, biz də yaşlaşanda bundan əziyyət çəkə bilərik. Nə edək ki, Alzheimerə tutulmayaq. Belə deyim, genetik səbəblər bizdən asılı olmayan səbəblərdir. Amma bu yəqin ki, müəyyən bir faiz təşkil edir. Bəli, bu müəyyən faiz təşkil edir. Amma çox önəmlidir, bunu deyə bilərəm. Alzheimerdən qorunmağın ya da prosesi ləngitməyin tək Alzheimer deyil, bütün demans xəstələrindən bir özümüzə yaxşı baxmağımız lazımdır. Yemək, içməyimizə, təbii qidalardan istifadə eləmək lazımdır. Birinci qidalanma təzim. Bəli, qidalanma, zərərli vərdişlərdən uzaq qalmaq, siqaret, spiritli içki və yaxud da narkotik vasitələrdən daha az ya da istifadə etməmək önəmlidir. Əgər təzyiq, şəkər xəstəliyi varsa, bunları mütləq kontrol altında saxlamaq lazımdır. Və beyin məşğuliyyətində hər zaman davam eləmək lazımdır. Bunların içərisində ən önəmlilərindən biri də təbiətdə bitkilərlə məşğul olmaq ya da bir bostanda işləməyə çalışmaq. Bu ən yaxşılarında. Yəni, mütaliə etməsə də, məsələn, insanlar var ki, onu mütaliə etməyi sevmirlər. Bəli, bu işlərlə məşğul olmaq və yanında mütaliə etmək də təbii ki, önəmlidir. Amma etmirsə, heç olsa təbiətə çıxmaqla və yaxud da hər hansı bir fiziki işlə məşğul olmaq. Bəli, fiziki işlə məşğul olmaq da çox önəmlidir. Profilaktika aparmış olur. Bəli. Fuad doktor, əslində çox maraqlı bir söhbət oldu. Yenə deyirəm ki, biz özümüz də nə vaxtsa yaşlanacaq və ola da bilər ki, hətta mənim özümdə belə bu xəstəlik yarana bilər. Ən azından çox profilaktikasını bildim və rubrikamızı yekunlaşdıraraq istəyərdim Azərbaycan ailələrinə, Azərbaycandakı insanlara tövsiyənizi deyəsiniz. Yəni, nə tövsiyə edirsiniz? Nə zaman müraciət eləsinlər mütəxəssisə? Profilaktik tədbirlər haqqında danışdıq. Ümumiyyətlə, tövsiyəniz nədən ibarət olar? İlk olaraq, belə deyim, inkişaf eləmiş ölkələrdə Alzheimer dərnəkləri var, Alzheimer xəstələrinə baxım evləri var. Bu, huzur evlərindən ya da yaşlı evlərdən da
fərqli olaraq Alzheimer baxım evləri deyə gedir. Azərbaycanda da var belə bir ev? Xeyr, dünyada var. Dünyada. İnkişaf etmiş ölkələrdə var bu. Bu nə deməkdir? Həm burada tibbi personalından, baxıcı personalına qədər bu xəstələr haqqında məlumatlı olan insanlardır. Bunlar orada peşəkar xidmət verirlər. Yaxşı olar ki, əgər bu sürətlə bizim yaşımız artır və yaşama, belə deyim, ömür uzanırsa, bu xəstəliyə tutulma ehtimalı da artır və bundan biz bir çox insan qarşı-qarşıya gələcək. Yaxşı olar ki, bizim dövlətimizdə bunlar olsun. Dövlət səviyyəsində, bəli, dövlət səviyyəsində bəli, bunlar olsun. Ailələrə gəldikdə isə, təbii ki, ailələrdən sadəcə bu Alzheimer üçün deyil, bütün psixiatrik problemlər üçün. Əgər evdə gördüyümüz, deyəlim, davranış bir insanda, hər hansı ailənin bir üzvündə, xüsusilə də yaşlılarda, davranışlarında bir dəyişiklik varsa, bir unutqanlıq varsa, və yaxud da xronik bir xəstəliyi varsa, buna yönəlik evdən çölə çıxmırsa, çıxmaq istəmirsə, özünə baxımı azalıbsa, əvvəl məşğul olduğu işlərdən artıq indi məşğul olmursa, bu zaman psixiatra müraciət eləmək işin ən başında gəlir. Fuad doktor, əslində bizim bu rubrikamızdan belə deyə istifadə edib, mən HB Güvən Klinikasının rəhbərliyinə təşəkkürümü bildirmək istəyirəm. Nəyə görə? Çünki Azərbaycanda belə bir psixonevroloji mərkəz yaradılıb, sizin yəni HB Güvən Klinikasında fəaliyyət göstərən və burada mən bildiyim qədərilə bir neçə mütəxəssislərimizi, hətta özüm şəxsən tanıyıram, çox peşəkar mütəxəssislər toplanıb burada. Yəni növbəti verilişlərimizdə digər belə deyək, mütəxəssisləri də biz tamaşaçılarımıza tanıdacağıq və çox güman ki, onları artıq sizi kimi mütəxəssis tanıdıqlar kimi o mütəxəssisləri də tanıyırlar. Və belə deyək, mən də özüm Azərbaycan vətəndaşı olduğum üçün, yəni Azərbaycanda olan insanlara yüksək səviyyədə psixoloji, belə deyək, dəstək durmaq üçün bu psixoloji mərkəzə müraciət edə bilərlər. Əslində bu çox yaxşı haldır. Çünki belə deyək, xəstəliyin həmişə bunu deyirik ki, tibbdə də belə bir deyim var ki, xəstəliyin profilaktikasını aparmaq əslində müalicə etməkdən daha asandır. Yəni burada belə bir peşəkar mütəxəssislər toplanıb sizin timsalınızda, digər mütəxəssislər də və Azərbaycanda olan bütün psixiatrik belə deyək, xəstəliklərdən əziyyət çəkən insanlar HB Güvən Klinikasına müraciət edib və yüksək səviyyədə mütəxəssislər tərəfindən yardım ala bilərlər. Əslində bu çox yaxşı haldır. Belə deyim, buradakı mərkəz açmağımızdakı məqsəd də bu idi. Bizim xaricdə gedib təhsilini aldığımız, öyrəndiyimiz tipdə bir mərkəzi burada ona görə açırıq ki, oradakı keyfiyyətdə servisi, xidməti burada da verək. Yəni burada həm nevroloji, həm psixiatrik, həm də psixolojik yönləri ilə xəstələrimizi dəyərləndiririk və elə kömək eləyirik. Fuad doktor, bugünkü maraqlı söhbətə görə sizə öz təşəkkürümü bildirirəm və ümumiyyətlə həmişə mən vurğulayıram. Psixiatriya sahəsi mənim şəxsən özüm üçün bir həkim olaraq çox maraqlı bir sahədir. Mən psixiatr deyiləm, ixtisasım psixiatr deyil və növbəti inşallah rubrikalarımızda da yəni sizi bir qonaq kimi, ekspert kimi dəvət edəcəyik. Mən sizə təşəkkür edirəm maraqlı suallarınıza görə. Çox təşəkkür edirəm. Çox sağ olun. Hörmətli tamaşaçılar, bugün demensiya haqqında danışdıq və çox maraqlı məqamlara toxunduq. Bizə güvənin, sağlamlığınız güvəndə olsun. Eşitmə qabiliyyətinin zəifliyindən əziyyət çəkən insanların nəzərindən. Sağlamlıq eşitmə mərkəzində həm uşaqlarda, həm də böyüklərdə bütün növ eşitmə zəifliyinin diaqnostikası aparılır və ehtiyac olarsa fərdi olaraq eşitmə cihazları seçilir. Artıq nəzərə çarpan və müəyyən komplekslər yaradan iri ölçülü eşitmə cihazlarından qurtulun. Sağlamlıq eşitmə mərkəzində çox kiçik ölçülü qulaq daxili cihazlara sahib olun. Cihazlar dünya markası olan Bolton şirkətinin cihazlarıdır. Eşitmək hər kəsin haqqıdır. Aşağı sosial statuslu ailələrin nəzərinə güvən rubrikası olaraq yeni bir layihəyə start verdik. HB Güvən Klinikasında peşəkar həkimlər tərəfindən bir sıra əməliyyatlar təmənnatsız icra olunacaq.
Əgər siz də bu əməliyyatlarda yararlanmaq istəyirsinizsə, HB Güvən Klinikasının Facebook səhifəsinə daxil olub, orada sorğu blankını doldurmağınız və növbəyə yazılmağınız xahiş olunur. Ətraflı məlumat üçün aşağıdakı nömrələrə zəng edə bilərsiniz. Bizə güvənin, sağlamlığınız güvəndə olsun.